Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hacı Qabulun Kölanlı Kənd Orta Məktəbinin direktoru Arifə Əliyevanın səs yazısı yayılıb. Səs yazısındakı şəxs məktəbliləri bura memurluğa gəlmişsiniz, qoyun sürüsü və s. kimi ifadələrlə təhqir edib. Bir qaz mətbuat azadından xəbər verir ki, direktorun dediklərindən aydın olur ki, rəhbərlik etdiyi təhsil ocağında nizam-intizam yoxdur. Məsələ ilə bağlı Şirvan Salyan Regional Təhsil İdarəsinin Hacı Qabul rayonu üzrə təhsil sektorundan bildirilib ki, məlum səs yazısından məlumatlıdırlar. Səs yazısı ötən tədris ilində 9-cu siniflər arasında keçirilən buraxılış imtihanlarının nəticəsi açıqlandıqdan sonra yayılıb. Həmin vaxt şagirdlər zəif nəticə göstərdikləri üçün direktor Arifə Əliyeva əsəblərini cilovlaya bilməyərək onları danlayıb və həmin səs yazısı məktəbdə işləyən bir müəllim tərəfindən qərəzli şəkildə yayılıb. Qurumun mövqeyindən belə aydın olur ki, problem direktorun şagirdlərlə hansı formada ünsiyyət qurmasından yox, səs yazısının yayılmasındadır. Elm və Təhsil Nazirliyinin mətbuat xidmətindən isə bildirilib ki, sözü gedən məsələ araşdırılır.